dünyada şatlıq nihətli yaşasın yemen tabıb. Su bilin, kara ekmeknin aşasan yemen tabıb. Mangay gazganın sürtüp dir bilen soğa salan. Yazmışını üzem yazam min, bəxitini üzem tabam. Şau yafraklı direk üsü, kada sam şürget ayak, bir əndəşsəm karulundan xa. İşidem küpme cevap, yörgən cirlərim hikmətli, düşüngün yaşır kilə. Yazmışını küre, ekmekini üzem üzdürə bilin.